Bugün 14 May 2020. Çəkirəm, yaddaşda qalsın. Bu gözəlliyi solandan sonra baxa bilək. Da крыша вылез, мой плетистый. Deçyalar başlayır artık. Burada kalla var. Listvinica, buldeniş solub artık. Bu variegat kartenzia, variegat berisklet. Sorry. Bu şeflera. Bu da karlik tuyadı. Burada böyle bitkiler. Burada konşunun evidir. Susenlerim açıb artık. Bu bambuk. Jasmin mesni hələ də cvitot. Tiperus. Burada sarı sarmaşan. Kızıl güllər. Qırmızı sarmaşan. İtburnu. Caprifol Brown'u, çəpər döşü çiçəklərimdir, Angel Wings, Purple Tiger, bu isə qədimi qızıl güldü, bunu çox istəyirəm. Deytia, Deytia burada artıq çiçəkləyib, 2-3 cürə ağ qızıl gülüm var, bu iri açandı. Burada xırdası var, hələ açmayıb. İtburnudansa var. Bu çox maraqlı bir rəngdə qızıl güldü. Adım bilmirəm. Bu da başqa sort ağ rəngdə qızıl güldü. Burada argerantemumlar. Gümüş çiçəklər. Burada iki cür plüşlər var, xırda yarpaq. Biri belədir və belə. Bu Queen Elizabeth. Çox yayılan sort olsa da adı belədir. Queen Elizabeth. Bu Baby Masquerade. Bu Clematis. Cücülər var ya Clematis. Nasturtia. Matiola. Şifovnik. Lübimçik. Araucaria, piyonçki, lilyaları hələ gözləyirik, artıq az qalıb, bu da piyonun ən iri açmış halı. Jasmin hələ də bağı ətirləməkdə davam edir. Eddie Mitchell. Bu da çox maraqlıdır. Adın yadımda deyil. Bu da sarmaşandı. Persian Yellow. Hələ də çiçəkləyir. Burada klimatisim var. Viticella. Arkanın üstündəki qızıl güldə. Bu More Than Sunrise. Bu il biraz gecikib. Nikudışnı ya operator. Nu, ničo podelaš. Burada hələ açıb başa çıxmır. Kalistimon. Akvilegiyalar hələ də açılır. Tuyçka, lavanda az qalıb çiçək açacaq. Burada çox çoxlu bitkilər var. Biraz sıxlıqdır, mən də bilirəm, amma başqa yolum yoxdur. Hər bitkidən olmağını istəyirəm. Yol kapıqda. Akvilegiyalar, metelnikim açır.
Az kalıp sevinirim. Brugmansiyam hamısı butada. Bu akvilege çok maraqlı sortdur. Hala hiç kimde görmemişim başka. Artırmaya çalışıyorum. Çok güzel bir sort. Burada ağır, burada. Bunlar solurlar artık. Solurlar daha doğrusu. Kalalar. Burada artık jasmin solur. Efkalipt. Burada kazıntı işlerimi gedir. Tülpanları çıxardıram. Çok zulüm bir işdi ama etmək lazımdır. 3 ildir çıxartmırdım. Bu il az çiçək verdiler. Xostalarım. Burada kiparisler, servlerim. İlex, taş palıt. Burada kislitsalar. Oradaki kislitsa yadımdan çıxdı. Küsər məndən 100%. Bunu çəkməmək olmaz. Freziyalar artıq soldu. Burada da çox maraqlı lilyalar var. Bu zoğaldı. Bu il ümid edirəm çox götürəcək. Artıq belə olublar. Xautunyalar çox yayılan olsa da variget olduğu için hoşum gəlir. Bu variget barvinokdur. Bu isə besengolçiyadır. Bu limonlu tuya. Burada lamprantus. Nandina, jivuçka. Cunkus, falaris. Lamprantus. Tisicilistnik boyuma dərən. Daha yaxşı desek. Bunlar krinumlardır. Tis. Kiparis arizonski. Fotinya. Kırmızıdan artık sarılmaya geçip. Rəng değiştirir. Yarpağları çok maraqlıdır. Bu raziyana boyana bilmirəm hansındandır. İyi gəlir belə. Yaxşı da salata çıxır. Burada da böyle güzellik. Gvazdikalarım açacak. Çezalpenya. Burada gerginlerim. Demir ağaç. Böyle kadok dökmüşüm. Böyle ama orada yerde de var biri. Böyle. Burada naneliyimdi. Bu tikansız moruqdu. Bu matadorumdu. Çiçekleri haradadır. Bu yasin. Я спросил у ясеня. Где моя любимая? Keçək bağın içinə. Bu da çox maraqlı. Hedera'da. Plüşün bir növüdür. Ne boyda olub yarpağı. Bunlar benim bənövşələrim, primulalarım. Burada Lilya Vidnaya Magnolia. Arxasında Xan Çınar, onu formada saxlayacağım. Drioma Belaya. Vegela Krasivaya. Yeni zoğların içində çiçəkləri itib batıb. Он дайга oldu. Bunu mən necə yükləyəcəm internetə? Это тоже под вопрос. Junkus. Hosta papratniki. Вот и прудик мрудик. Живёт своей жизнью. Гладиолусы. Дикие. Жалко их вообще диким назвать. Полевые лучше. Оля, сармашан кызылгүлләрин ән пик дәврүдә.
güneş iş, imkan vermeyecek. Buradaki sarmaşanları çekim heyif. Dokuzdan Japon yatağında etri alemde. Burada bir balaca ağrı çıkardım. Böyle şivuçka, lavanda, badan da klimatistler. Klimatist cipsi kuyum. Bu çok maraklı hırda çiçeği kızıl güldü. Burada yine bambuk. Hele. Böyle böyle işler. Margaritkalar. Solurlar artık ama yine hele üstünde çiçekleri var. Bu ilde Magnolia Eşa'dan maraklı çoklu gül gözlüyorum. İnşallah. Paka paka.